Möhtərəm Ali Başkomandan, qəhrəman ölkənin qəhrəman sərkərdəsi İlham Əliyev Heydəroğlu, sizə müraciət edirəm. Azərbaycanın birinci vitse-prezidenti Mehriban xanım Əliyeva, sizə müraciət edirəm. Allahın salamları olsun sizlərə. Mən Kuliyev Veli Ali oğlu Rusiya Federasiyası vətəndaşı, zərər çəkən şəxs. Mən Nizami rayonu Vasmo kilometr bazarında xırda ticarətlə məşğul idim. Qoz ləpəsinin alqısı və satqısı ilə məşğul idim. 2020-nin 12 dekabrında Qəbələ rayonunun Uludaş kənd sakini Musayev Kamal Kamiloğlu və onun oğlu 10 saylı Qəbələ rayonunun vergilər idarəsində yüksək vəzifədə çalışan Musayev Kamal Kamiloğlu, ata və oğul, bir neçə dəfə məndən alqı satqı edəndən sonra 58 min Amerika şad dollarını ödənişdən imtina etdilər. Mən səbəbini soruşdum. Belə açıqladılar ki, sən bilmirsən bizim arxamızda kimlər var. Mən dedim, kimlər var sizin arxamızda? Musavər Nəliyev, Kəmaləddin Heydərov və s. və ilaxir. Mən sual verdim. Ödənişi etmək lazımdır. Siz mənim etibarımdan sui-istifadə etdiniz. Mənə qarşı dələduzluq etdiniz. Musayev Kamal 10 saylı vergilər idarəsində oğlu dedi ki, mən ifadə görə efir qarşısında hamıdan üzr istəyirəm. Mən lotuyam. 58 min dollar əvəzinə 58 köpik almayacaqlar. Musavər Nəbiyev kimdir? Musavər Nəbiyevin qardaşı İkram Nəbiyevin qızınla 10 saylı vergilər idarəsində işləyən Musayev Kamal Kamiloğlu ailə qurmuşdur. Allah xoşbəxt eləsin. Musavər Nəbiyev isə ölkəmizdə böyük nüfuza malik olan General Polkovnik, Fövqəladə Hallar Nazirliyinin naziri cənab Kəmaləddin Heydərovla qudadılar. Kəmaləddin Heydərovun cənab General Polkovnikinin adından sui-istifadə edirlər. Mənə hədə qorxu gəlirlər. Musavər Nəbiyev isə Azərbaycanımızın paytaxtı Bakı şəhərində, vergilər nazirliyində keçmiş auditin rəisi işləyib. Auditin rəisi olub uzun illər və Kəmaləddin Heydəroğlu general polkovniklər qudadılar və onların Musayev Kamalın, Musayev Kamilin bütün qohum-əqrəbəsinin dediklərinə görə bir müqəddəs ailədən başqa bütün nazirlərlə, bütün dövlət strukturlarla Nəbiyev, Musavər müəllim hamısından ünsiyyətdədir, hamısından yaxındır. Biz deyir, kəsən başa bu ölkədə zavar yoxdur. Cənab Prezident İlham Əliyev Heydəroğlu, sizə müraciət edirəm. Cənab Prezident, siz deyirsiniz ki, mənə siqnallar ötürüm. Mənə siqnallar ötürüm. Cənab Prezident, 4 ilə yaxındır mən nə qədər sizə siqnallar ötürmüşəm. 129-cu sosial şəbəkəsi vasitəsilə müraciət edirəm. 129-cu dəfədir bu. 4 ilə yaxın 129 dəfə sosial şəbəkə vasitəsilə Cənab Prezidentimiz İlham Əliyev Heydərovla müraciət edirəm. Çox saylı məktublar göndərmişəm sizə. Çox saylı teleqramlar vurmuşam. Cənab Prezident sizə. Mehriban xanım Əliyeva. Bir neçə məktublar ünvanlamışam. Bir neçə teleqramlar göndərmişəm sizlərə. Online, sayt, sosial şəbəkə.
Bu günə qədər haqq səsimə səs verən yoxdur. Cənab prezident, cənab prezident, xahiş edirəm ki, mənim haqq səsimə səs verəsiniz. Gözə görünməz qüvvələr var ki, hansı ki bunun qarşısını alır. Bu sizə çatmır. Mehriban xanıma çatmır. Mənim bir evim var 63 yaşında, Yuri bankda girovdadır. Bankın ödənişini edə bilmirəm. Yuni bankdan 150 min manat pul götürmüşəm. Üstünün faizi elədi 27 min manat. 177 min Yuni banka ödəniş etməliyəm. Evim bugün çox təhlükədədir. Axı Yuni bank mənim evimi alsa, mənim ailəm, uşağım harada qalacaq? Cənab prezident, sizin daxili və xarici apardığınız siyasəti mən alqışlayıram. Sizə uzun ömür, sağlam can arzulayıram. Cənab prezident, dəmir dəmirliyinlə əylərdi, daş daşlığınla çat verərdi. 4 ilə yaxın sağlamlığımı itirmişəm, üstümüzə sağlıq. Sərhətimdə böyük problemlər var. Cənab prezident, Mehriban xanım Əliyeva, sizdən imdad və kömək istəyirəm. Haqq səsimə səs verin. İmdad və kömək istəyirəm. Nəbiyev Musavər müəllim Azərbaycan Respublikasında qoçuluq edir. Kəmaləddin Heydarovdan beli bərkdir. Fövqəladə Hallar Naziri General Polkovnik Kəmaləddin Heydarov, siz ölkədə böyük nüfuza maliksiz. Mən sizə bir neçə dəfə telegram vurmanlamışam. Bir neçə dəfə məktuba yazmışam ki, mənə 5 dəqiqə, 10 dəqiqə vaxt ayır. Sizdən artıq dərəcədə xahiş edirəm. Bir nazir kimi xahiş edirəm. Bir General Polkovnik kimi xahiş edirəm. Bir axsaqqal kimi xahiş edirəm. Əfsuslar olsun ki, Fövqəladə Hallar Nazirliyindən mənə məktub gəldi. Ki, bizim bu işə aidiyyətimiz yoxdur. Musavər Nəbiyev sizlə doğma qudadır. Sizə arxanır o. Sizə güvənir o. Cənab prezident, xahiş edirəm bu barədə ölçü götürəsiniz. Vətəndaşlar incidirlər. Vətəndaşlara yuxarıdan aşağı baxırlar. Məni saymırlar. Yola verirlər. Əzab əziyyət çəkirəm. Sağlamlığımı itirmişəm. 21-ci əsrdir. Müstəqil Azərbaycanda yaşayıram. Hüquq Azərbaycanda yaşayıram. Sivil Azərbaycanda yaşayıram. Axı, cənab prezident, siz Heydər babanın oğlusunuz. Siz ulu önlərimizin oğlusunuz. Siz onun siyasətinin davamçısısınız. Niyə haqq səsimə səs vermişsiniz? Hansı gözə görünməz qüvvələr bunu gizlədir, sizə xəbər vermir. Məqsədləri nədir? Üzümü tuturan Musavər Nəbiyev, sizdən artıq dərəcədə xahiş edirəm. Almaniyanın Köln şəhərində olan villaların, Almaniyanın Köln şəhərində olan otellərin, qardaş Türkiyədə, İstanbulda olan otellərin, ticarət mərkəzlərin, paytaxt Bakı şəhərində 357 dənə obyektin var. Qəbələdə obyektlərin var. Paytaxtda evlərin var. Ticarət mərkəzlərin var. Pulun sayılıb bilmirsən, torpağını sayılıb bilmirsən. Bu ölkədə qoçuluq edir. Bir yazığın, bir fağrın, bir daxmasına göz tikib tamakarlıq edirsən. Musayev Kamal Kamiloğluna, Musayev Kamil Kamaloğluna kırışalıq edirsən. İşin gücün yoxdur mu sənin? Qoçuluq edirsən bu ölkədə. Bu ölkədə heç kəs qoçuluq edə bilməz. Ona görə ki, ulu önlərimizin, Heydər babanın siyasətinin davamçısı var.
Heç kəs qonçuluq edə bilməz. Müsavər Nəbiyev üzümü sizə tuturam. Siz bu addımlarla, bu hərəkətlərlə gələcək nəsili qırğına aparırsınız. Gələcək nəsili siz ölümə aparırsınız. Kimini qəbrə, kimini Sibirə göndərəcəksiniz. Efir vasitəsilə Müsavər Nəbiyev, sizə müraciət edirəm. Sizi sülhə çağırıram. 58 min Amerika şişə dollarını qırışaraq etdiyi şəxslərə deyə ödəniş etsinlər. 220 min manat mənə ziyan vuruflar. Banka ödədiyim faizlər, vəkillər ödədiyim pullar, taksi fəaliyyətini ödədiyim pullar və s. və ilaxir. Hamısı rəsmi qaydadadır. Müsavər Nəbiyev, daşı tök ətəyinə sizi sura çağırıram. Gələcək nəsini qırığına aparma. Mənim evimi Yuri Bay gəlindən alsa, bunun sonu qanla qutaracaq. Mən sizə xəbərdarlıq edirəm efir vasitəsilə. Mənim bir evim var, sağlamlığımı itirmişəm. Qoçuluq etmə bu paytaxtda, bu Azərbaycanda. Mən üzümü tuturam. Cənab prezident, bir daha sizə. Çünki siz bu Azərbaycan dövlətinin, müstəqil Azərbaycanın həm rəhbərisiniz, həm ağsaqqalısınız, həm sərkərdəsisiniz. Mehriban xanım Əliyevə üzümü sizə tuturam. Bir humanistik, haq mənimdir, əl çəkmərəm. Öldürün məni, əl çəkən deyiləm, haq mənimdir, bir daxmam var. Artıq dərəcədə sizdən xahiş edirəm. 10 saylı vergilər idarəsinin rəisinə müraciət edirəm. Sizin yanınızda, qəlbinizdə 2 dəfə olmuşam. Haq səsimə səs verin. Gələcək nəsini qırğına aparmayın. Haq mənimdir. Üzümü tuturam sonda. Cənab prezident İlham Əliyev Heydəroğlu. Üzümü tuturam vitse prezident Mehriban xanım Əliyevə. Və üzümü tuturam müstəqil Azərbaycanda. Nə qədər generallar var. Bütün generallara üzümü tuturam. General lütbəsini doğrud cənab prezident verir. Nə qədər ölkəmizdə generallar var. General forması geyinir. General lütbəsi daşıyır. Sizdən imdad və kömək istəyirəm. Bütün müstəqil Azərbaycanımızda nə qədər generallar var. Hamınızdan imdad, kömək istəyirəm. Müstəqil Azərbaycanımızda nə qədər nazirlər var. Hamınızdan imdad, kömək istəyirəm. Bütün nazirlərdən. Haq səsimə səs verin. Hamınızdan imdad, kömək istəyirəm. Üzümü tuturam millət vəkillərinə. Bütün millət vəkillərindən imdad və kömək istəyirəm. Müstəqil Azərbaycanda nə qədər millət vəkilləri var, hamısından imdad, kömək istəyirəm. Mənə kömək edin, imdad edin. O cümlədən üzümü tuturan Fazil Qəzənfəroğluya. Fazil Qəzənfəroğluya, mən Sabunçu rayonu Bakıxarov qəsəbəsi Məhsəti Gəncəvi 17 mənzil 4-də yaşayıram. Fazil müəllim, Qəzənfər oğlu, Kübranağını əllərindən öpürəm. Haq mənimdir, haq səsmə, səs ver. Kömək edin bana. Haq mənimdir. Üzümü tuturan bütün dövlət strukturlarına, müstəqil Azərbaycanda nə qədər dövlət strukturları var, hamınıza üzümü tuturam. Hamınızdan imdad, kömək istəyirəm. Üzümü tuturam dövlət orqanlarına. Hamınızdan imdad və kömək istəyirəm. Müstəqil Azərbaycanda nə qədər dövlət orqanları var, hamınızdan imdad, kömək istəyirəm. Müstəqil Azərbaycanda nə qədər ziyanlar var, nə qədər ağsaqqallar var. Hamınızdan imdad, kömək istəyirəm.
mənə kömək edin. Musayev Kamal Kamiloğlu, Musayev Kamal Kamiloğlu 10 saylı vergilər idarəsində yüksək vəzifədə çalışır. Məndən başqa 17 nəfərə etibarından su istifadə edib ata və oğul dələduzluq edir. 17 nəfər, ucaq millətim, ucaq xalqım, 17 nəfərimizi də səsləyirəm. Kişi qorxmaz, kişi qorxmaz, gəlin mənim yanımda olun. Gəlin Musa Nəbiyev yerində otuzduraq. Gəlin mənə imdad edin, kömək edin. 17 nəfər, haradasınız? Sizə qarşıda dələduzluq olur. Niyə qorxursunuz? Niyə gizlənirsiniz? Haq səsimə səs verin. Bir daha, cənab prezident İlham Əliyev Heydəroğlu, vitse prezident Mehriban xanım Əliyeva, hamınızdan imdad və kömək istəyirəm. Hamınızdan imdad və kömək istəyirəm. Haq səsimə səs verin. Allah sizdən razı olsun. Xahiş edirəm, mənim müsahibəmi axıra kimi dinləyin və uzaq xalqımdan sonda bir xahişim var ki, mənlə yerdəşim edin. Orada söyünç, orada başqa şeylər yazırsınız. Elə şeylər etməyin. Bu bizim millətə yaraşmır. Diqqətə görə sağ olun. Allah hamınızdan razı olsun.